Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bu gün biz sizə Xırdalan şəhərində Mərkəzi Prospekt yolunun tam kənarında Qazlı Kupçalı 14 mərtəbəli binanın 7-ci mərtəbəsində 2 otağın 3 otağa düzəlmə, ümumi sahəsi 94 kvadrat olan mənzil təqdim edirəm. Təqdimata başladıq mənzilimizin qonaq otağından. 2 otağın 3 otağa düzəlmə olsa belə, bütün otaqların özünün müstəqil pəncərəsi var. Gördüyünüz kimi burada yerləşir mənzilimizin mətbəxi. Metlaq olan hər bir hissə istifolla təsis edilib. Bina tam yaşayışlı bir binadır. Qaz, su, işıq fasiləsiz, 24 saat mühafizə, 2 liftli və yeraltı qarajı mövcuddur. Mənzilimizdə son tamamlanma işləri gedir. Mənzilimiz kredit yolu ilə satılır, yəni ipotekası, ipoteka ilə satılır belə deyək. Rəsmi gəliri olan müştərilərə aiddir bu. İlkin ödəniş 27 min manat, 25 il müddətində aylıq 800 manat burada yerləşir. Bir yataq otağı, görürsünüz, mənzildə son tamamlanma işləri gedir. Koridorda giriş qapısıdır. Metlaq olan hər bir hissəsi depoldur. Sanitar qovşaqları ayrılıqdadır. Mənzilimiz tamamlanıb alıcıya təhvil veriləcək. Burada isə yerləşir ayaq yolsu, hamam otağı təqdim elədim. Burada isə mənzilimizin böyük yataq otağı. Və mənzilimizin nağdı qiyməti 129 min manat. Kredit şərti də 27 min manat. 25 il aylıq 800 manat. Ətraflı məlumat üçün buyurub zəng eləyə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.